Salam, müzakirə saatında hər birinizi xoş gördük. Studiyada mən Elçin Rəhimzadə və bugünkü qonağım D18 hərəkatının sədri Ruslan İzzətlidir. Ruslan bəylə ölkədə baş verən son hadisələr haqqında söhbət açacaq. Xoş gəlmişsiniz Ruslan. Xoş gördük. Ruslan bəy, ilk sualım belədir. Azərbaycanda baş verən son hadisələr haqqında siz nə düşünürsünüz? Azərbaycanda son baş verənlər hakimiyyətin 25 ildir idarə etməsinin artıq iflic bir duruma düşdüyünü, ölkədə avtoritar zehniyyətin bir növ məntiqi nəticəsi idi. Artıq siz diqqət edirsinizsə, bir məmurun öldürülməsinə belə cəmiyyət sevinir və onu öldürən şəxs də qəhrəman hesab edir. Bunun da günahkarı təbii ki, hakimiyyətdir. Yəqin ki, biz növbəti suallarda həm Gəncə, həm digər hadisələri təfərrüatlarına varacaq. Amma ümumiyyətlə deyərəm ki, həm Gəncə hadisəsi, ondan sonra baş verən hadisələr hakimiyyətin yaratdığı kin və nifrət siyasətinin adekvat cavabı idi. Sizcə Gəncə hadisələrində daxili klanların yoxsa xarici qüvvələrin əli var idi? Hakimiyyət istər Quba İsmaili hadisələri və bundan sonra da Gəncə hadisələri. Adətən belə bir olaylar baş verəndə hakimiyyət çıxıb məmur özbaşınalığı və yerlərdə yartmaz idarə etməni tənqid etmək əvəzinə, təbii ki, istər Quba və İsmaili hadisələrini bildiniz ki, müxalifətin üzərinə atdılar. O vaxt Tofiq Yaqublu, İlqar Məmmədov və bir çox adamlar həbs edildi. Bu olayda da istəsələr də müxalifətin üzərinə ata bilmədilər, çünki burada bir ölüm hadisəsi var idi və düşünün ki, biz bunu necə əsaslandıra bilərik, həm daxil auditoriyaya, həm də xaricə. Çünki ortada bir ölkənin ikinci ən böyük şəhərinin icra başçısının öldürülməsi məsələsi var. Təbii ki, ondan sonra bir event yaratdılar ki, bir miting olacaq ayın 10-da və həmən o aksiyada öncədən düşünülür ki, saxta profillərdir və bu da bir təxribat olacaq və hakimiyyət prosesi öz xeyrinə yönəldəcək və həqiqətən də o cür oldu. Elmar Vəliyevin Gəncədə elədiyi haqsızlıq, qəddarlıq və yaranan problemin kökləri yox. Hakimiyyət bəyanatlar verməyə başladı ki, burada İran xətti var, digər xəttlər var və s. Hətta İran məsələsi də varsa, yenə də bu ölkənin təhlükəsizlik və hüquq mühafizə orqanlarının üzərinə bir məsələ düşür ki, bu qurumlar hara baxırdı ki, ölkə bu səviyyə gəlib çıxdı. Və əgər bu ölkədə radikal bir dini qruplaşma da varsa hakimiyyətin dediyi kimi, bunun da səbəbkarı hakimiyyəti, çünki liberal demokratik dəyərləri daşıyan müstəqil məhv ediləndə, azad mətbuat məhv ediləndə, sivil toplum örgütləri məhv ediləndə, təbii ki, onların yeri bu cür radikal qruplarla çıxır. Amma yenə də mən təkrar edirəm ki, Gəncədə baş verən hadisədə İranda turanda hardasa bir səbəb axtarmaq yox, daxili bir səbəb axtarmaq lazımdır ki, bu məmur özbaşınalığı nəticəsi idi və bu məmur özbaşınalığını pərdələmək üçün hakimiyyət bir ssenari yaratdı. Sizcə Gəncə hadisələri ilə Nardaran hadisələri arasında hər hansı bir əlaqə varmı? Əlaqə dedikdə hakimiyyət hər zaman çalışır ki, bir Hüsnü Mübarək siyasəti yaratsın. Hüsnü Mübarək də Misiri 30 il necə idarə etdi? Həm Amerika, həm Qərbə göstərdi ki, mən gedərəmsə, müsəlman qardaşları gələr və Hüsnü Mübarək özün sekularizmin Misirdə əsas bayraqdar hesab edirdi. Azərbaycan hakimiyyəti də bu ssenarini əsas götürüb və göstərir ki, onun heç bir alternativi yoxdur, sivil müxalifət məhv edilib, siyasi partilər yoxdur. Artıq son seçkilərdə də görürsünüz ki, artıq onların ümumiyyətlə qeyd alınmır və çəkilir. Özləri üçün kiçik partiyalar qururlar, cib partiyalar. Onu göstərir ki, müxalifət bunlardır və cəmiyyət də təbii ki, onları qəbul etmir. Və əsas ona alternativ qüvvə kimi dindarları göstərir və Nardaran hadisəsi Gəncə və təbii ki, bundan sonra digər şəhərlərdə də baş verə bilər və digər başqa bir ssenarilə baş verə bilər. Biz hökumət şəffaf olmadığı üçün və əlimizdə resurs, informasiya resursu olmadığı üçün bunları o qədər dəqiq bilmirik. Bu cür baş verən hadisələr təbii ki, hökumətin ölkədə radikal dini qruplaşmaların alternativ olduğunu, özünün isə sekularizminin əsas bayraqdar olduğunu göstərir. Amma bu təbii ki, yanlış bir siyasətdir. Bu, özünü ayaqda saxlamaq siyasətdir, amma sonuçda bu, dövləti də və özlərində məhv aparır. Necə ki, Hüsnü Mübarək siyasəti həm özün məhv apardı o siyasəti, yalancı bir siyasət, həm də Misir dövləti məhv apardı. Çünki birisi inqilab baş verdi, müsəlman qardaşları gəldi, çünki siyasi institutlar məhv edilmişdi.
və müsəlman qardaşlarını xalq qəbul etmədi, artıq yenidən bir diktatura, bir sistemi var orada. Sisi adlı bir generalın hərbi bir rejimi var. Azərbaycan da Hüsnü Mübarək siyasətini aparırsa, düşünməli ki, o siyasət 4-5 il bundan əvvəl Misirdə fiyaksı yoxluyub. Mingəçevir elektrik stansiyasında baş vermiş partlayışdan sonra Etibar Pirverdiyevin həbs olunacağı gözləntiləri var idi. Sizcə prezident ona nəyə görə şans verdi? Mən hər zaman onun tərəfində olmuşam ki, problem bir məmurun bacarıqsızlığı deyil, problem sistemin problemidir. Əgər sistem korrupsiyaya bulaşıbsa, sistem bir parçası olan Etibar Pirverdiyev də təbii ki, korrupsiyaya bulaşır və bu korrupsiya alətində təkcə Etibar Pirverdiyev yoxdur. Bütün klanlar var, bütün qruplaşmalar var. Piramida kimi başdan ayağa hər kəs o korrupsiyalaşma prosesinin içərisindədir. Və ölkə rəhbəri də yəqin ki, bilir ki, bu problemin tək səbəbkarı da Etibar Pirverdiyev deyil. Yeyintilərdir, nəzarətin olmamasıdır, bacarsız kadrların olmasıdır. Yəni, Etibar Pirverdiyev dəyişir, ona başqa bir məmur qoyun, eyni hadisə baş verəcək. Genel olaraq götürdüksə, Mingəçevir problemi çox ciddi bir problem idi. Ölkənin həm də təhlükəsizlik məsələsidir. Düşünün, ölkəyə bir 12 saat davamlı işıqsız qalsaydı, nə baş verərdi? İqtisadiyyat, nəqliyyat sistemi, digər bank sektoru, idarə etmə, hamısı çökmüş bir vəziyyətdə olacaqdı. Normal ölkələrdə, hüququn ali olduğu ölkələrdə həmən qurumlar dərhal istifaya getməli idi və cinayət işi açılmalı idi. Amma çox təəssüf ki, bu cür hadisələr ilk deyil və bu cür idarə etmədə də ilk olmayacaq, davamlı olacaq və təbii ki, biz bunları dünən gördüyümüz, bugün gördüyümüzün təkrarıdır, sabah da eyni olacaq və heç bir məmur cəzalandırılmayacaq. Sadəcə daxili auditoriyaya prezident yaxşıdır, ətrafı pisdir mesajını vermək üçün çox pis səhnələşdirilmiş bir teatr göstərəcəklər. Ölkənin hal-hazırda informasiya blokadası şəraitində saxlanılmasının sizcə əsas səbəbi nədir? Ölkənin informasiya blokadasını saxlanması əsas səbəbi hakimiyyət tənqidi sevmir, onu təftiş edənləri sevmir. Ölkədə mətbuat azad olacaqsa, artıq nələrsə yazılacaq və sıradan insanlar artıq nələrsə doğru getmədiyini görəcəklər. Və ona görə bütün avtoritar rejimlərdə olduğu kimi bizdə də yalnız rəsmi mətbuat qurumları var. Bir də rəsmi mətbuat qurumlarının təkrar edən mətbuat qurumları var. Məsələn, 22 mətbuat günü olacaq və baxdınız ki, 1 milyon manata yaxın prezident yanında kütləvi informasiya vasitələrinin dəstək fondu pul ayırdı. Demokratik ölkələrdə bu mümkün deyil və bu doğru deyil. Çünki mətbuat 4-cü hakimiyyətdir və heç bir siyasinin üstünə pul verməməlidir. Əgər sən birindən pul alırsansa və iqtisadi cəhətdən asılırsansa, artıq sən siyasi cəhətdən asılı olacaqsan və sən heç zaman həmən icraedici hakimiyyəti tənqid edə bilməyəcəksən və digər qurumları tənqid edə bilməyəcəksən və düşünürsən ki, tənqid etsəm digər mətbuat qurumları kimi ya bağlanacağım, ya qərargahsız olacağım və yaxud da üzərlərində cinayət işi olacaq. Gəncədən sonra Sumqayıtda da eyni cür aksiyaların olacağı gözləntiləri var idi. Sizcə təhlükə soğuşur? Mən böyük bir təhlükə görmürəm. Öncədən hazırlanmış və idarə edilmiş bir təhlükə var. Sumqayıt da böyük ola bilərdi. Sadəcə hakimiyyət düşündü ki, Gəncə daha istədiyinə nail ola bildisə, Gəncədən kifayətləndir. İstədiyinə nail ola bilməyəcəksə, Sumqayıt hadisəsə davam edəcəkdir. Ustam, və gəldiyinizə görə sizə təşəkkür edirəm. Xatırladım ki, qonağımız D18 hərəkatının sədri Ruslan İzzətli idi. Sağ olun, salamat qalın.